Narkomaniya təkcə bir nəfərin yox, bütün cəmiyyətin problemidir. Bu bəlaya qurşanan vətəndaşlarımızı normal həyata qaytarmaq üçün maarifləndirmə işləri aparılmalıdır. Abşeron rayonunda keçirilən narkomaniyanın sağlamlığa və ailə dəyərlərinə təsiri adlı tədbirdə belə deyilib. Bildirilib ki, Yeni Azərbaycan Partiyasının mərkəzi aparatı, Azərbaycan Televiziyası və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti, narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının işçi qrupu tərəfindən müxtəlif tədbirlər həyata keçirilir. Narkomanlığa qarşı mübarizədə ən effektiv yol maarifləndirmə işini təşkil edilməsidir. Bu baxımdan maarifləndirmənin əhəmiyyətini daha da davamlılığının təmin olunması üçün bundan sonra da daha zəruri tədbirlərin həyata keçirilməsi davam etdiriləcək. İdman tədbirləri, sosial şəbəkə üzərində bu narkomaniya ilə bağlı, mübarizəyə bağlı aktiv fəaliyyətlə məşğulluq, idman tədbirləri təşkil olunur və gənclərimizin bu narkomaniya adlı bəladan daha uzaq olması üçün, Azərbaycanda normal gəncliyin, gələcəyimizin formalaşması üçün biz də vətəndaş olaraq öz vəzifə borcumuzu yerinə yetirir. Azərbaycan gələcəyi üçün, gəncliyimiz üçün öz tövbəmizi verərək bu barədə mübarizəni daha da gücləndirəcək.